Azərbaycanın qəhrəmanlıq salnaməsi sabah qarşıdan gələn Zəfər günü münasibətilə xalqımızı ASTV xəbər komandası olaraq ürəkdən təbrik edirik. Bildiyiniz kimi bu tarixi qələbə dövlətin ortaya qoyduğu prinsipial mövqe, böyük siyasi iradə və minlərlə Azərbaycan övladının qanı, canı bahasına ərsəyə gəldi. Elə bu oğullardan biri də şəhid Vaqif Qurbanovdur, hansı ki bugün Azərbaycan prezidenti cənab İlham Əliyev tərəfindən sərəncamla vəfatından 33 il sonra milli qəhrəman adı verildi Vaqif Qurbanova. Elə indi biz də onun ailə üzvlərinin yaşadığı evdə məhz həyat yoldaşından bu xəbəri eşitdikdə aldığı təəssüratla bağlı suallarımızı ünvanlayacağıq. Nəzərət xanım, xoş gördük sizi. Xoş gördük. İlk öncə təbrik edirik. Çox sağ olun, minnətdarıq. Təbrik edirik sizi qarşıda gələn Zəfər bayramı ilə bağlı. Çox maraqlı öyrənmək istəyərdik ki, şəhidimiz Vaqif Qurbanovun vəfatından sonra məhz bugün Zəfərin 5-ci illiyi ərəfəsində milli qəhrəman adı ilə təltif olunması sizdə hansı hisslər yaratdı? Nə kimi təəssüratlar doğurdu? Mən ilk öncə Zəfər bayramı münasibəti ilə cənab prezidentə, yoldaşı Mehriban xanıma öz təşəkkürümü bildirirəm bir şəhid yoldaşı kimi. Bəli, mənə zənglər gəldi ki, yoldaşı təbrik edirik, yoldaşına milli qəhrəman adı verilibdir. Mənim sevincimin həddi hüdudu yox idi. Bilmirdim, ağlayam, güləm, neynəm, amma yenə də səbirli oldum. Yenə də dedim, 33 ildən sonra yoldaşıma milli qəhrəman adı verildi. Mən prezidentimizə öz təşəkkürümü bildirirəm. Çox sağ olsun. Sonra da bu şəhid ailələrinə, qazilərinə, bayramlarını təbrik edirəm, Zəfər bayramlarını təbrik edirəm. Mən yoldaşımla, milli qəhrəman Vaqif Qurbanovla mən fəxr edirəm ki, mənim belə yoldaşım var. Ən azından mənə Zəfər bayramı bir dənə bayram idirsə də, mənim yoldaşımın adı verilməyi mənə 2 qat bayram oldu. Mən bu günü heç vaxt yadımdan çıxartmaram. Mənə elə 7-si, 8-i mənə önəmli bir gün olacaq ki, mənim yoldaşımın milli qəhrəman günü, Zəfər bayramını ikisini bir yerdə qeyd eləməyə çalışacağım. İnşallah hamısı da yaxşı olar. Sizə də təşəkkür edirəm. Prezidentə öz təşəkkürümü bildirirəm, Mehriban xanıma da. Təşəkkür ederiz sizə. Çox sağ olun. Sonda onu da xatırladım ki, milli qəhrəman Vaqif Qurbanov 1992-ci ilin iyunun 13-də Ağdamın Şelli kəndində ermənilər tərəfindən qətlə yetirilərək şəhid olmuşdu. O, Sovet dönəmində aviabazadan məhz Su-25 tipli hərbi təyyarəni qaçıraraq torpaqlarımızın işğaldan azad olunması istiqamətində mühüm döyüşlərə qatılıb və böyük şücaət göstərmişdi.